Bəs deyirdin ayana, yaxşı olacaq hər şey. Gözlə məni dönəcəm, cin olacaq arzular. Bir acıya da səbr elə, azad olsun bu torpaq. Hələ bizi gözləyən gözəl günlərimiz var. Bəs nə oldu ay oğul? Aman vermədi fələk. Unutdun mu əhdini? Niyə dönmədin geri? Gədirdilər tabutun, balan şəhid dedilər. Sızıldayır qəlbimin indi sən olan yeri. Bir də məzar qazdılar ürəyimi qoymağa. Səni deyil ay bala, ora məni saldılar. Dağıtdılar dünyamı, balam getdi cənnətə. Hər torpağın atanda canımdan can aldılar. Qayıt balam, qayıt gəl. Gəl ömrümə yenidən. Sənsiz yaşamıram, mən nəfəs gəlir boşuna. Qayıt balam, gözümün nuru sönür, qayıt gəl. Sən ki qıya bilməzdin ananın göz yaşını. Sən ki qıya bilməzdin ananın göz yaşını.